Buna da ben bakıyorum. Ben de ana olmuşum, atada olmuşum. Evvel bakırdan atı abi mi? Ha, bakırdı. Gimbalit olup, o da göz gimbalit gelmişti. Daha oradan çıkarmıştı. Ha, evvel evinizde oğlu vardı. Yok, onun evi var idi. Burası anasının yanına gelmedi. Ya sen evin oğlu peki? Ben var idi, burada sattım bir evi, Ukrayna'ya geldim. Sonra kaydanda pul zat yok idi, değil mi? Pul var idi, burası senedim. Şimdi senet zat yoktu şimdi. Ne bayini biletim, ne pasportum, ne iş yok. Qəhrəmanımız milliyyətçi rus olan Sergeydir. Onun 45 yaşı var. Dediyindən artıq 20 ildir ki, səfil həyatı yaşayır. Bayılda kiraya qalmaq üçün hər gün 5 manat ödəyir. Bu 5 manatı və keçinmək üçün pulu zibil qablarından butulka yığıb satmaq yolu ilə qazanır. Bəzən isə elə gün olur ki, bu pulu çıxara bilmir və həmin gün ac qalmaq məcburiyyətində qalır. Onun tək faciəsi səfil həyatı yaşaması deyil. 4 ay öncə anasını itirmiş 2 yaşlı oğlunun da bu səfil həyatını onunla yaşamasıdır. Kim bilir, bu zibillik içərisində böyüyən uşağın taleyi necə olacaq? Bəlkə də onun həyatı bu zibilliyin içində bitəcək. Bu seçilişində o 88-89 oxumuşam, sonra getdim taleybus seçdim mən. İşləyirdim taleybusda, 30-cu marşrutda, 11-ci marşrutda, 25-də, Axmirdə. Sonra keçdim təzdən Danagülə, Danagülə işləyirəm. Danagülə işləyirəm. 11-ci, 16 marşrut. Saat 11-də çıxıram bayağı. 4 saat 7-yə gedir. Saat 7-də evə gedir. O yatanda ben burada arabanın içində yatırım. Bütün bunlara baxmayaraq atası onu çox sevir və onu məktəbə göndərmək istəyir. Bu məktəbə getdim, mən onu baxam, iş tapıram, tapıram, tapmaram. Bilən bağlı işləyirəm. Həyat necə də təzadlıdır. Bahalı maşınlar və zibillikdən yığılmış butulkalarla içərisi dolmuş araba və bu arabada hələ faciələri qarşıda olan atasının bahalı maşınında gedən körpə və bu arabada səfil həyatı yaşayan körpə. Mən deyirlər, get diploma ver onu. Mən bunu diploma versəm, mən öyün deyələr. Görəsən, bu insanın yeri cənnətdir yoxsa cəhənnəm? Cəhənnəmə düşsə, ona ikinci bir haqsızlıq olardı. Çünki bu insan cəhənnəmə artıq bu dünyada yaşamışdı. Bəlkə də cənnət də, cəhənnəm də elə bu dünyadadır.